Kanun. Eyyam. Elişan Zeri. Yeni bir mevzu. Azeri kanununa karşı. Sizdeyim var mı? Kanun bizde. Emel eden var mı? Ona ülkemizde. Sizdeyim var mı? Kanun bizde. Kim emele döküm yok. Her şey üstte. Sizdeyim var mı? Kanun bizde. Emel eden var mı? Ona ülkemizde. Sizdeyim var mı? Kanun bizde. Kim emele döküm yok. Her şey üstte. Var kanun. Mənim biri var kanun, onların var yeri var kanun. Bizim cəmiyyətdə kanun var, amma bu anlayış çox dar xarakter daşıyır bəziləri üçün. Bizdə kanun sənsən, əgər varsa gücün. Kanun odur kiminin var dayı. Kanun odur kimin bulunun bilimi sayı. Ayı aya ili ilə istəyirsə bilə bilə vurar maşınla birini. Bir zibil eləyib yıxar kiminsə evini çevirər kimisə farışa. Ətə ölənlər nə demək qalır? Fatihə gəlib adam olub bugün kədə güdə. Xanım olub dünənki ifritə. İtirə itirə itirmiş yaxşı hər şeyi. Alim yerinə qoyublar dünənki keyi. Girirəm alim məktəbə dərəbəylikdir. Kimin pulu var onlar üçün ağalıdır bəylikdir. Çoxlar üçün onlar olur kral şahzadə. Əsilzadə bəyzadə vay dədə. O girir içəri məlim ayağa durur. Bəlkə təhsil üçün yazılan qanun budur. Qudurdu belələrini öz dədəsi. Çatışınır başının bircə pastı külləsi. Yenə gəldim bildim söhbətin içinə. Girdim ki geridim fikrimi mövzu haqda. Mövzu qanundursa mən qalmaram qıraqda. Mənim pulum var getməyəcəm əsgər. Kimin yoxdursa o əvəzi mən çəkər. Mənim pulum var qanun manun nədir. Hamıya göstərərəm burda kim kimədir. Kim ki ağalıq edir demək pulu var. Kim ki xoz gedir demək pulu var. Kim ki irəlidədir demək pulu var. Hər gün efirdədir demək pulu var. Qanun məhfumu dar təcrübəli məhdud qapalı. Əslində o hamı üçün eyni olmalı. Amma bizdə qanun olar sizdə. Əgər olsa əliniz cibinizdə. Bir yerdə birgə qanuna qarşı söz edik. Bəlkə düzələr ölkə silinə ölkəmizdən rüşvət adlı ləkə. Aha. Sizdəyin var mı? Qanun bizdə. Əməl edən var mı? Ona ölkəmizdə. Sizdəyin var mı? Qanun bizdə. Kim əməl edir kim yox. Hər şey üzdə. Sizdəyin var mı? Bizdə qanun. Sizdəyin yaxşı olacaq mı sonu? Sizdəyin hamı eşitsin bunu. Sizdəyin qanun ancaq pul. Yorma özüvü eliş, vermə özüva artı geçsin ki cəmaatın çoxunda olub verdiş. Pozulsun asayiş, tapdalansın qanun. Elə qanun təşkil edir əsasını mövzumuz. Hər indi mən nə yazım deyim qanun haqqında. Yoxdur elə tanış biri dolansa qanunla. Soruşum ondan ki görəsən qanun nədir? Bəlkə qanun heç vaxt tapa bilməyəcəmiz xəzinədir. Qənimətli düşə bizə bir ovuz bu sərbəst. Bəlkə onda fərqlənə qarış qafildən türk işirdən. Artıq çıxdım hövsələdən bağışla məni qardaşım. Bu söhbətdən sonra bəlkə ağrıdı başım. Maşını millə birlik də çıxmışam yola. Qanun axtarıram mən görəsən o harda ola. Yolu qırmızıda keçirəm saxlayır məni polis. Sənət olmasa vatanda sizin sənədiniz. Baxıram axtarmır polis sənədin arasında bu. Çünki polisin nəfsi ona olubdur bu. Durma key kimi lazımsız şey kimi. İllərlə çalınmamış tozlanmış ney kimi. Gəl götürsən rüşvəti burada bitirək söhbəti. Mən heç zaman oram şeyə vurmamışam əlimi. Deyərək əlimi polis itələdi kənara. Taza talonu verib mənə istədi maşınımı ağa. Şeytan əhləşib yanımla deyir mənə bas qaza. Saxlaya bilmirəm maşını bu da növbəti qaza. Birdən aydıram özümə baxıram yaralı halda yatıram. Cismim artıq sönübdür ruhum ilə yaşayıram. Amma bircə şans var həyata qayıtmağa. Gələcəyə heç olmasa bircə adım atmağa. Taleyim bundan sonra həkimin əlində. Nə bildim nifrət ya da sevgi çoxdur qəlbində. Görürsən yoxdur yanımda nə pulum nə daydayım. Qoy ölüm çoxalsın ölkədə ölənlərin sayı. Həkim baxmayıb sözümə toxunur yaralı yerimə. Həkimin bəxş etdiyi can gözlərim açır yenidən. Danışdıqlarımın hamısı bir müasir nağıl. Yalnız belə nağıllarda ürək təsəlli tapır. Sizdəyin var mı? Qanun bizdə. Əməl edən var mı? Ona ölkəmizdə. Sizdəyin var mı? Qanun bizdə. Kim əməl edir kim yox. Hər şey üzdə. Sizdəyin var mı? Bizdə qanun. Sizdəyin yaxşı olacaq mı sonu? Sizdəyin hamı eşitsin bunu. Sizdəyin qanun ancaq...